Ümumiyyətlə, koronavirus xəstəliyinin cinsi sistemə təsir göstərdiyi artıq pandemiyanın ilk aylarında məlum oldu. Məsələn, spermanın keyfiyyətinin ciddi şəkildə azaldığı görüldü və bu da artıq bilinən bir fakt kimi qəbul olunub. Ancaq bir də var spermanın keyfiyyətindən başqa, bir də var insanda cinsi problemlər. Bu, xəstəliyin şiddəti ilə bağlıdır. Əgər xəstəliyi yüngül keçiribsə, bunlara qədər ciddi bir problemi olmur. Bunlar ağır keçirdikdən sonra bunlarda cinsi zəifliyi ortaya çıxır. Bunun da səbəbi həmişə oradakı damarların zədələnməsi deyil. Bir neçəsində artıq ağciyərində ciddi problem olduğu üçün fibrozisdən sonra təngi nəfəslik var və artıq təbii ki, insan normal həyat fəaliyyətində də təngi nəfəs olursa, cinsi fəaliyyətdən biraz qaçacaq. Ancaq spesifik olaraq cinsiyyət gücünü təsir göstərən hər hansı bir mexanizm hələ aşkar olunmuyor. Yəni, bir daha təkrar edirəm, o gördüyüm cinsi zəifliklər də bunlar başqa orqanların problemlərinə bağlı ikincili görünən hadisə idi. Birincili olaraq, kişi cinsiyyət orqanının funksiyalarını körlədiyi görülməyib hələ.